Diqqət! Instagram və TikTokda ilin ən böyük güncəllənməsi gedir. Sizin də profilləriniz, satış səhifələriniz bağlana bilər. Diqqət etməlisiniz. Əgər sizin də paylaşımlarınız digər şəxslərdən götürülmüş paylaşımlarla eynidirsə, yəni saxta paylaşım edirsinizsə, birinin məzununu oğurluyursunuzsa, əgər səhifənizdə izləyicilər real deyilsə, yəni hər hansısa bir panellə həyata keçirmisinizsə, əgər səhifənizdə iki faktorlu doğrulama açıq deyilsə və səhifənizdə hər hansısa bir məlumatlar yerləşdirilməyibsə, məsəl üçün əlaqə nömrəsi, Gmail təsdiq olunmayıbsa, səhifələriniz anında bağlana bilər. Hal-hazırda TikTok və Instagramda ilin ən böyük güncəllənməsi gedir. Yəni son 10 ildə belə bir güncəlləmə olmayıb. Əgər sizin də səhifəniz bağlanıbsa və bağlanmağa doğru gedirsə, bağlanıbsa, bizə müraciət eləyərək səhifənizi qısa müddətdə bərpa etdirə bilərsiniz, tam rəsmi olaraq.